Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanda Heydər Parkının və Təzə Bazarın yaxınlığında yeni təmirli mənzili sizlərə təqdim edirəm. Bura mənzilin zal hissəsidir, görürsünüz. Tam yeni təmir olunmuş mənzil, 3 otaqlı, 105 kvadrat sahəyə malikdir. Zaldan eyvana çıxışı var. Böyük bir eyvan sahəsi mövcuddur. 3 otaqlı 105 kvadrat kupçalı mənzil qiymət 173 min manata təklif olunur, dəyərli izləyicilər. Yerləşmə yeri çox ideal bir yerdədir. Mərtəbəsi çox mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Heydər Parkının çox yaxın məsafəsindədir, qeyd edim. Bura yataq otağı və ümumiyyətlə bura girişidir. Girişin sol hissəsində iki sanitar qovşağıdır. Ayrı-ayrılıqda. Burada ikinci sanitar qovşaq. Burada mənzilin yataq otağıdır. Buyurun, ətraflı məlumat üçün kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.